O günah niyyətləri var bizim qəlbimizdə ki, içimiz istəyir o günahlar eləsin. Onları bu gecələrdə çıxartdın, çıxartdın, çıxartmadın. Çox çətin məsələdir ki, sonra bacarasan onu çıxartmağa. Qədir gecəsi bir hal var. O halı yaşasan, xoş hal var. O hallardan biri budur ki, Qədir gecəsi İmam zamandan xəcalət çəkək. İmam zamandan xəcalət çəkmə halının içində olaq Qədir gecəsi. Yalvaraq Allaha Qədir gecəsi ki, ilahi bu arzunu ürəyimizə sal. Bunun üçün yalvaraq Qədir gecəsində. Bu hala düşək, xəcalət halına. İmam zamandan utanaq biraz. Və bir neçə şey ki, Allahdan xüsusi istəyəcəyi biri də bax bu olsun ki, ilahi, onlar mən də imam zamana xidmət eləyim. Qədir gecəsi ki, təqdirat yazılacaq. Allah qəlbivə baxanda görsün bu Bunun içində imam zaman arzusu var. Görsün, bu arzulayır imam zamana xidmət eləməyi. İlahi, mən kömək eləmək istəyirəm imam zamana. Qoy sənin təqdiratıva bu şeylər yazılsın Qədir gecəsi.